Bugün sizlerle ağız deyirdiğin cüdeye mazari çıkadığın rəqalik dəyərləş orqanımızı dəyərləniş xam cüdeye monsan. Birin çıxaladığın işimizə idişki un eləb sovalamızı, son sarı ağımızı solub, yaxşıləb qroşka qavalamızı, son razıq litil solub, xam yenə araylaşdırı oramızı. Əndi dəyərləb qoygan qaymağımızı solamızı, məndə bozor qaymağı bolgan üçün quyuru qaymağı. Xamırımızı yumşaq olga pişminiyən boladı, əgər un kəmli qısa, xırdiyini qoşvarsili boladı. Nacinka uchun yong'oqni maydalab olamiz. So'ng yong'og'imizga shakar tuxum solib, aralashtirib tayyorlab olamiz. Endi xamirlarimizni kichkina zuvalachalarga bo'lib, dumaloq shaklda yoyib olamiz. Hammasini rombik shaklida kesib chiqamiz. So'ng nachinkalarimizni chetidan solib, rogalik shaklida tugib olamiz. Tayyor tugilgan pechenyelarimizni qizigan duxovkada 180-170 gradusda 20-25 minut atrofida pishirib olamiz. Pishgan pechenyelarimizni ozgina ilgandan so'ng saxirni pudraga belab chiqamiz. Hamma tarafini mana pechenyelarimiz ham tayyor. Juda ham mazali og'iz deydigan chiqadi.